Han, hər vaxtınız xeyir olsun dostlar. Xatırlayanlar varsa, 1 ay 40 gün olar bundan əvvəl karantin dövrü başlayanda mən sizlərə tərəvəz tumlarının əkilməsini ə, göstərmişdim. Məndə ötən videolarımda vardır. Yəqin ki, çoxlarınız fikirləşdiniz ki, onları əkdim. A Aqibəti necə oldu? Dostlar, bu da mənim əkdim xiyar tomalarının aqibəti. Artıq bir aydan çoxdur, baxın, artıq üzərində xiyarları, gülləri getdikcə çoxalır. Düzdür, mən sizlerle bərabər onları 5 litrlik qaba əkməyimi göstərmədim. Lakin mən indi sizlərə izah edəcəm. 5 litrlik su qabları götürdüm. 3-4 yarpaq olanda mən onları bu su qablarına əkdim və aşağısına da su qabını kəsib qabı yerləşdirdim ki, dəştiyimizə görə qabları onun suyu axıb pəncərəmizin qapağını çorlamasın və 3-4 yarpaq olanda mən əkdim bu su qablarına şitillərimizi. İndi isə mənim şitillərim artıq 1 metrə çatır və üzərində də çoxlu-çoxlu gülləri. Dostlar, mən internetdən ə, baxdım, öyrəndim ki, o 1 2 3 4 dənə onun gül tumurcuğunu qoparırıq və sonra da 5-ci, 4-cü nöqtə saxlaya bilərsiniz. 5-incini də saxlaya bilərsiniz. Artıq 10-dan sonra gələn tumurcuqlar daha məhsuldar olur və boyuna inşaf edir şitillərimiz və məhsuldarlığı artır. Mən nəzərinizə çatdırım ki, mən 1-ci ildir ə, tuməkirəm, tərəvəz yetişdirirəm özü də pəncərənin qabağında birinci səfər olduğuna görə mən bunları internetdən başqa saytlərdən, adamlardan baxıb öyrəndim və evdə qalmağıma fürsətdən istifadə edib tumları mən belə əkdim. İndi isə artıq gülləri var. Onların Hər gün sulanmışam, heç bir başqa heç nə etməmişəm. Lakin qum, torf və e, torpağın qarışığından istifadə edib necə sizə göstərmişdim ki, tumları əkirəm. Eyni cürə torpaq hazırlayıb bu qablara əkmişəm. Başqa heç nə etməmişəm. Artıq bir aydır onlar yetişib və gördüyünüz kimi üzerində gülləri və tomları. Siz də bundan istifadə edib eyni cürə təkrarlara gələ bilərsiniz. Dostlar, artıq baxın, mənim bu pəncərədən baxanda qonşumun həyyəti görsənir və nəzərinizə çatdırım ki, qonşumda da çox gözəl, səliqəli həyyəti var ki bu görünən onun qorcasıdır, arxada olanlar isə onun çiyləkləridir. Bu isə onların həyəti sulanmaq üçün istifadə etdiyi bağlarıdır. Nəzərimizə çatdırım ki, burada quyudan çıxan sudan Heç zaman heç kəs istifadə etməyib. Bu paqlara doldururuq suyu və motorla həyəti sulanmaq üçün istifadə edirik. O da gün istədəndən sonra səhər-səhər sulanmaq olmaz ki, su soyuq olub əkdiklərimizi çürləmasın, dostlar. Bunu da sizin nəzərinizə çatdırdım və beləliklə də ə, mən çəkilişimi və əştdiyim tərəvəzlərlə sizi tanış etdim və sağ ollaşıram. Hər kəsə can sağlığı arzusu ilə sizdən ayrılıram. Kanalıma abunə olmağı isə unutmayın. Sağ olun. Ol.